Hər hansı bir dövlət qurumu deyiləm, mən polis deyiləm, mən hər hansı bir səlahiyyətli şəxs deyiləm ki, bunun üzərində araşdırma aparam. Bu səlahiyyətlər sizin dövlət orqanlarının üzərindədir. Dövlətin buna yüksək səviyyədə nəzarət mexanizmi olmalıdır. Amma çox təəssüf ki, sizin hər hansı bir nəzarət mexanizminiz yoxdur və sizin mən vəziyyətinizdən onu görürəm ki, yalnız biz tərpəniş eləməsək, biz qaçqın koma gəlməsək, orada səsimizi yüksətməsək, iradımızı bildirməsək, bizim harada yaşamağımız və yaxud yaşamamağımız, çöldə qalmağımız nə sizi maraqlandırmır, nə də sizin vecinizə deyil. Kanalımıza müraciət edən Tural İbrahimli bildirir ki, o uzun illərdə ikinci qrup əlil olan ata və anası ilə birgə Bakıda kirayədə yaşayır. Onun sözlərinə görə zavodda işləmiş və yıxılaraq ikinci qrup mülki əlillik dərəcəsi alan atasına Sumqayıt rayon icra hakimiyyəti tərəfindən mənzil təqdim edilib. Lakin 1993-cü ildə 1-ci Qarabağ müharibəsi səbəbiylə Qubadlı rayon Bəxtiyarlı kəndindən gələn məcburi köçkünlər Bəsti Zeynalova və Aytən Aslanova onların evində məskunlaşıb. Nəticədə ailə illərdir ki, kirayədə yaşamaq məcburiyyətində qalıb. Vətəndaşın sözlərinə görə bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də nəticə əldə edə bilməyib. Təfərrüatlar video reportajda. Uzun illərdir ki, öz atanımla birlikdə Bakı şəhərində kirayə yaşayıram. Ondan əvvəlki dövrdə isə Tovuz rayonunun Dağ kəndində bibimə məxsus olan evdə biz yaşamışıq. Daha sonra isə uzun illərdir ki, Bakı şəhərində kirayə yaşayırıq. Atam ikinci qrup əlildir. Anam ürək xəstəsidir, eyni zamanda anam da demək olar ki, 2 ildə ikinci qrup əlil olaraq qiymətləndirilib. Və evimiz 1993-cü ildən qaçqınlar tərəfindən Qubadlı rayonun Bəxtiyarlı kəndindən məcburi köçkün düşmüş Zeynalova Bəsti Surxay qızı və Aslanova Aytən İbrahim qızı tərəfindən qanunsuz olaraq zəbt olunub. Ev atamı təqdim edilib, Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən atam zavodda işlədiyinə görə, eyni zamanda binadan düşüb ikinci qrup mülki əlil olduğuna görə ev Sumqayıt şəhər icra hakimiyyətinin müvafiq qərarına əsasən atamı təqdim edilib. Lakin ev təmirsiz olduğuna görə və həmin dövrdə Qarabağda müharibə getdiyinə görə orada məcburi köçkün düşən Qubadlı rayonundan olan məcburi köçkünlər evi zəbt ediblər və təmir sevi bir təhər orada onlar məskunlaşıblar, qanunsuz olaraq zəbt edib. Daha sonraki dövrlərdə isə deyirlər ki, dövlət tərəfindən onları ev tikilir, çıxarılacaq və heç bir nəticə olmadı. Artıq üzərindən 29-30 il keçir, hələ də heç bir nəticə yoxdur. Və eyni zamanda onu da xatırladım ki, ölkə rəhbəri cənab prezident İlham Əliyevin qaçqın və məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması haqqında 298 nömrəli sərəncamın ikinci bəndinə əsasən 1992-1998-ci illərdə başqalarına məxsus olan evlərə, eyni zamanda dövlət obyektlərinə, digər yerlərə, yataqxanalara girən qaçqınların oradan çıxarılmasına yol verilmir. Amma çox təəssüflər olsun ki, cənab prezidentimiz İlham Əliyev həmin sərəncam verərkən o bəndə heç bir əlavə etməyib ki, evləri qaçqınlar tərəfindən zəbt olunan ailələr harada yaşamalıdır, həmin ailələr əgər kirayədə qalırsa onlar kirayə pulunu necə ödəməlidir? Bəs elə ailələr var ki, işləməyən və yaxud mənim atam dömür boyu pensiya baxan insan olub. Son 2-3 ildə pensiyası bir qədər artıb, lakin həmin müddətə qədər 150-160 manat o insan pensiya alıb. Bu pensiya ilə dolanmaq, kirayəm vermək nə dərəcədə düzgündür? Ümumiyyətlə, olarmı? Mümkün olan bir şeydir mi? 2020-ci ildə Qarabağ müharibəsində Qubadlı da işğaldan azad olmasına baxmayaraq 2 il müddətində həmin ərazidə heç bir tikinti, quruculuq işləri aparılmayıb və qaçqın.com, digər dövlət orqanları tərəfindən bizə hər hansı bir vaxt düzgün və dəqiq vaxt deyilmir ki, nə vaxta kimi qaçqınlar orada yaşayacaq. Biz dəfələrlə ölkə rəhbəri cənab prezident İlham Əliyevə, Mehriban xanım Əliyevəyə, qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinə,
Azərbaycan Respublikasının baş nazirinə, həmin dövrdə baş nazir Artur Rəsulzadə idi. Artur Rəsulzadə cənablarının özünə dəfələrlə rəsmi şəkildə müraciət eləmişik, lakin çox təəssüf olsun ki, bu günə qədər müraciətimizə heç bir cavab verilməyib. Eyni zamanda Qaçqın.com-a ünvanlanan müraciətlərin hər birində qeyd edirik ki, bizim yaşamağa heç bir yerimiz yoxdur. Çox uçuq, çətin vəziyyətdə olan, yağış yağanda su düşən, bir evdə, köhnə bir həyat evində kirayə qalıq, çox çətin bir vəziyyətdə və bizim yaşamağa yerimiz yoxdur və biz kirayə pulunu verə bilmirik. Aylarla gecikir, hətta 4 ay, 5 ay bəzən üst-üstə bir-birinin üzərinə yığılır. Bunu açıq şəkildə bildiririk, yazırıq. Lakin Qaçqın.com bizə prezidentin həmin sərəncamını yazıb göndərirlər və bildirirlər ki, onlar öz torpaqlarına köçürülənə qədər. Mənə çox maraqlıdır və cavab tapa bilmədiyim sual bundan ibarətdir ki, əgər evimiz yoxdursa və kirayəm verə bilmiriksə, biz harada yaşamalıyıq? Bugün dövlət müxtəlif tədbirlərin təşkilinə, müxtəlif orqanlara, müxtəlif səviyyəli insanlara pul ayırır, kirayə pulu dəfələrlə mənzil verir. Elə şəxslər var ki, onları cənab prezident tərəfindən dəfələrlə, 2 dəfə, bəzən 3 dəfə ard-arda ev verilib. Çox təəssüf eləyirəm, mən azından bizim kimi həssas qrupdan olan ailələrin vəziyyətindən bugün dövlətin xəbəri varsa, bugün Qaçqın.com-un xəbəri varsa, bugün Prezident Administrasiyası Vətəndaş Qəbul Şöbəsinin xəbəri varsa və digər dövlət qurumlarının xəbəri varsa, bugün bizim kirayəmizi verə bilməməyimiz və uçuq, çox çətin bir vəziyyətdə olan bir damda, nəm olan bir damda kirayə yaşamağımız çox təəssüf doğurucudur. Yəni bunu danışmaq və dilə gətirmək olduqca çətindir və olduqca mənim üçün çox pis bir haldır. Bu günə qədər qəbulda olduğum dövlət qurumları bir sözlə bizi yalnız yola veriblər, hər hansı bir ümid verərək, yəni ümid verərək yalanla yola salıblar ki, gedin qaçqınlar yerlərinə, amma çox təəssüf ki, 30 ildə hələ də bir irəliləyiş yoxdur. Cənab Rövşən Rızayev, dəfələrlə sizin qəbulunuzda olduğunuz zaman, sizin müavinlərinizin qəbulunda olduğunuz zaman bizə bildirmiş, müxtəlif yollar təklif etmişsiniz ki, gedin kommunal xidmətlərini kəsdirin, qaçqını məcbur edin ki, sizlə razılığa gəlsinlər. Amma çox təəssüf ki, özünüz çəkilib kənarda dayanmışsınız və bildirmişsiniz ki, dövlətin hal-hazırda fondunda qaçqınların məskunlaşdırılması üçün heç bir mənzil yoxdur. Mən sual vermək istəyirəm, bəs hal-hazırda mənzil yoxdursa, eyni sözü 30 ildir siz təkrarlayırsınız. Necə oldu ki, 30 ildə qaçqınların məskunlaşdırılması üçün bu dövlətdə ev olmadı, yaşamağa, məskunlaşmağa ev yer olmadı. Bu qədər Qaçqın.com-un fonduna, Qaçqın.com-a bu qədər pul ayrılırdı illik, onlar üçün bu qədər evlər tikilirdi. Bəs bu qədər evlər tikilirdisə, hələ də televiziyalar, müxtəlif internet televiziyaları, sosial media, sosial saytlar, müxtəlif qəzalı binalarda yaşayan qaçqınlar çəkib göstərirlər. Bəs hələ də o qaçqınlar, qəzalı binalarda yaşayan qaçqınlar belə həmin qaldıqları yerdədir. Bəs bu illər ərzində bu qədər tikilən mənzillər hara gedib? Həmin qaçqınlar nə üçün evlə təmin olunmuyub? Bəs bu ailələrin rifahı sizi düşündürməyibmi? Heç mi vicdanınız narahat olmayıb? Atam həmin mənzil alarkən atamın 36 yaşı vardı. Hal-hazırda atamın 66-67 yaşı var. O ömrünün ən ahıl çağını yaşayır. Bəs bu insana yazınız gəlmirmi? Heç olmasa öz əziyyətinlə əlil olaraq aldığı, öz sağlamlığını qurban verdiyi evdə, heç olmasa ömrünün qalan 3-5 ilini həmin evdə sürmək, yaşamaq onun haqqı da deyilmi? Hal-hazırda mənim valideynlərimin hər ikisi çox ağır xəstəlikdən əziyyət çəkir və onların heç birinin səhhəti imkan vermir ki, onlar işləyə bilsinlər. Zatən atam 30 ildir heç bir yerdə işləmir, yalnız dövlətin verdiyi cüzi miqdarda sosial müavinətlə çörək alaraq ailəsini dolandırır. Bu illər ərzində müxtəlif
dövrlərdə mən anam işləyərək kirayəm vermişik, çox çətinliklə dolanmışıq. Anam xəstə olduğuna görə, 50 dərəcəsi olduğuna görə işləyə bilmir və onun aldığı sosial müavinət 100-150 manat onun dərmanlarının pulunu güclə ödəyir. Bizim evimizi qaytarın özümüzə. Artıq Qarabağ işğaldan azad olub, artıq Qubadlı işğaldan azad olub. 30 il ərzində evimizdə məskunlaşan Zeynalova bəsti Surxay qızı 30 il ərzində işləyir. 30 il ərzində anası 26-cı ilində 30 ilin vəfat edib. 26 il ərzində pensiya alıb, yüksək pensiya alıb, dövlət tərəfindən çörək pulu sosial müavinət alıb və qonşularım bildirir ki, Zeynalova bəsti Surxay qızı öz adına olmasa da yaxın qohumlarının adına başqa yerdən, yəni Sumqayıtın digər 10-cu mikrorayonundan ev alaraq həmin evi kirayə vermişdi. Siz bunu araşdıra bilmirsiniz. Mən bununla bağlı sizə də təklif vermişəm və öz iradəm bildirmişəm. Siz mənə zəng vurursunuz və soruşursunuz ki, siz deyə bilərsiniz, ev kimin adınadır, haradadır. Əgər mən bunu bilirəmsə, kimin adınadır, əgər mən bunu bilirəmsə, evin həqiqi ünvanı haradadır, mən zaten özüm onları izləyib, özüm gedib onun üzərinə çıxaram və öz haqqımı ondan tələb edərəm ki, necə olur ki, sən öz evini kirayə vermirsən, amma mənim evimi zəbt etmirsən. Mən hər hansı bir dövlət qurumu deyiləm, mən polis deyiləm, mən hər hansı bir səlahiyyətli şəxs deyiləm ki, bunun üzərində araşdırma aparam. Bu səlahiyyətlər sizin dövlət orqanlarının üzərindədir. Dövlətin buna yüksək səviyyədə nəzarət mexanizmi olmalıdır. Amma çox təəssüf ki, sizin hər hansı bir nəzarət mexanizminiz yoxdur və sizin mən vəziyyətinizdən onu görürəm ki, yalnız biz tərpəniş eləməsək, biz qaçqın koma gəlməsək, orada səsimizi yüksətməsək, iradımızı bildirməsək, bizim harada yaşamağımız və yaxud yaşamamağımız, çöldə qalmağımız nə sizi maraqlandırmır, nə də sizin vecinizə deyil. Məsələ ilə bağlı qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə göndərdiyimiz sorğuya cavab olaraq kanalımıza bildirilib. Stat, sorğunuza cavab olaraq bildiririk ki, Dövlət Komitəsinin mənzil fondunda boş yaşayış sahələri yoxdur. Eyni zamanda məcburi köçkünlər üçün yeni yaşayış sahələri inşa edilmir. Onlar üçün mənzillər bundan sonra yalnız işğaldan azad edilmiş ərazilərdə tikiləcəkdir. İşğaldan azad edilmiş ərazilərə Respublikanın şəhər və rayonlarında müxtəlif təyinatlı müvəqqəti məskunlaşma obyektlərində yaşayan məcburi köçkünlərin köçürülməsi zamanı başqasının mənzilində yaşayan məcburi köçkünlər də mərhələli şəkildə köçürüləcək. Statın sonu.